Aksakal, senden axırıncı dəfə soruşuram. Bəli. Trubkuyu hara soxubsan? Şəmi, trubkanı məndən şirin oğradı qaçdı. Aksakal, özünü vurmaya türkülüyə. De görüm trubka haradadır. Verirsen ver, vermirsen sen seni iki doğru qıyacaq. Şəmi, götür kəsdik, götür. Yox. Ay şöşü. Deyirəm bəlkə duruşbuyu gətirək. Duruşbayla vıncılığı çıxacaq, doğru. Qaşanam. Qaşanam, səmi. Nə vaxt turuşqanı gətirərsən? Yarım çıxaq saqqa. Eləmə. Nə vaxt, nə vaxt. Vurmayın, vurma şöşü. Onun nə dili var, nə ağzı var. Onu vurma, yazıqdır. Götür şahı. Sağ ol, sağ ol. Kaç ellem. Yavaş şimdi yavaş. Sarafat elişte. Sarafat.